Bismillahirrahmanirrahim. Ramazan ayının axır 10 günü xüsusi fəzilət və savabına görə digər günlərdən fərqlənir. Çünki bu gecələrdə Qədir gecələri var. Qədir gecələri əsasən Ramazan ayının axır 10 günlərinin tək gecələri hesab olunur. Ona görə 18-ci günündən 19-cu gününə keçən gecə, 20-sindən 21-inə keçən gecə, 22-sindən 23-cü gününə keçən gecələr xüsusilə Qədir gecələri ilə məşhurdur. Qur'an-ı Kerimdə də Qədir surəsi var. Allah buyurur ki, Bismillahirrahmanirrahim, İnna ənzəlnahu fi leylətil qadr. Biz Qur'anı mübarək gecədə, yəni Qədir gecəsində nazillədik. Və mə ədrakə mə leylətul qadr. Peyğəmbərə buyurur ki, sən, yəni, nə bilirsən ki, Qədir gecəsi nədir? Hətta yəni o cür bir əzəmətli peyğəmbərə bu sözü deməklə bizə də çatdırır ki, yəni siz onun əzəmətini dərk eləyə bilməzsiniz. Leylətul Qadri xayrun min əlfi şəhr. Qədir gecəsi min aydan daha xeyirli gecədir. Tənəzzəlul mələikətu və ruhu fihə bi izni rabbihim min kulli əmr. O gecə ruh və mələklər yeryüzünə nazurlarlar, inzal eləyərlər, nazil olarlar. Səlamun hiyə hətta mətlə ilfəzir. O gecə salamatçılıqdır, dan yeri sökülənə qədər, yəni hava aydınlaşana qədər. Odur ki, Qədir gecəsi, həm Qədir surəsinin də bizə göstərdiyi kimi çox müqəddəs bir gecədir. Bu gecə ona görə müqəddəs gecədir ki, hədislərdə var ki, Qədir gecəsi elə Quran-ı Kərimin də təsdiq elədiyinə əsasən, Quran-ı Kərim nazil olub Peyğəmbərimizin birbaşa qəlbinə. Və həmçinin bu surənin nazilində qeyd edirlər ki, Peyğəmbər bir gün məsciddə xütbə elədiyi zaman keçmiş peyğəmbərlərin ümmətlərindən və onların yaşlarının çox olmasından danışırdı. Sahabələrdən bir qrupu təəssüfləndi ki, biz o qədər yaşaya bilmirik, yəni 100 il, 200 il yaşaya bilmirik və az bir ömrümüzdə də az əməl eləyirik. Amma bizdən əvvəlki ümmətlər çox yaşayıblar. Ona görə bu surə nazil oldu ki, Peyğəmbər, yəni sənin ümmətin narahat olmasın, Qədir gecəsində bir gecə ibadət eləmək 80 neçə il ibadətə bərabərdir. Yəni 1000 ay 83-84 ilə bərabərdir. Yəni insan əgər bir gecə oyaq qalarsa, Qədir gecəsində bir əməl eləyərsə, sanki həmin əməli 80 neçə il yerinə yetirmiş savabın savabına çatır. Həmçinin 2 il əgər keçirərsə, fəzilət biri o qədər artır. 10 il əgər insan Qədir gecəsini keçirərsə, daha çox artır. 15 il, 20 il, yəni insanın nə qədər ömrü var bu illər ərzində, həmin gecə, baxmayaraq ki, bir gecədir, üç gecənin içərisində biz bilmirik, daha çox yəni ümid var oluruq Allahın rəhmətinə. Ona görə bu bir gecədə edilən əməllər 83-84 ilin ibadətinə bərabərdir. Qədir gecəsi çox əməllər var, amma mən ən üstünlərini qısa şəkildə qeyd eləmək istəyirəm ki, birincisi insanın xalis şəkildə tövbə eləməsidir. Qədir gecəsi tövbə ilə bağlı gecədir. İnsan o gecə Rəbbinin dərgahına əl açaraq öz keçmişinə, elədiyi səhvlərə və xəta günahlara görə Allahdan bağışlanmaq istəyir və Allahın rəhmətinə də şamil olur. Çünki Allah özü dəvət eləyib ki, biz Qədir gecəsində gələk, xüsusilə ona görə qeyd eləyiblər ki, öz evinizdənsə məsciddə keçirmək daha fəzilətli və daha savabdır ki, möminlər bir arada dua eləsinlər, hamının bir yerdə dediyi amillər inşallah dərəcəyə qəbul yetər. Əsasən ikinci əməli fəzilətinə görə qusuludur, o gecənin qusulu. O da şam namazına yaxın bir ərəfədə alınmalıdır ki, o alınan qusulla axşam namazı qılına bilsin. Niyyəti də Qədir gecəsinin qusulunu alıram, qürbətən ilallah. Amma o qusul kifayət eləmir, yəni namaz qılmaq üçün də dəstəmaz almaq lazımdır. Və yenə qeyd edirəm, məsciddə əhya qalmaq üçüncü, yəni fəzilətli bir əməlidir. 100 dəfə əstəxurullah rabbi və ətubi iləh zikri demək çox müstəhəbdir. Salavat demək, Allahümme salli ala Muhammed və ali Muhammed
salavatın demək, müxtəlif zikirlər eləmək müstəhəbdir. Bu gecə Quran nazil olduğuna görə biz Quranı başımızın üzərinə qoyuruq, yəni alnımızın üzərində, başımızın üzərində Allahı Qurana, Allaha, Peyğəmbərə və 14 məsuma ant verməklə ondan öz rəhmətinin bizə şamil olmasını istəyirik. Qədir gecəsinin fəzilətli namazı 2 rükətdir. Hər 2 rükətdə Fatihə surəsindən sonra 7 dəfə İxlas surəsi oxunur, yəni Qul Huvallah surəsi 7 dəfə oxunur, 1-ci rükətdə də, 2-ci rükətdə də qunut tutulur, təşəhhüd salamlar namaz qutarandan sonra səcdə edilir və səcdə halında 70 dəfə Əstəğfurullahə ətubu iləh zikri deyilir. Biz çalışaq ki, qədir gecələrinin əməlinə verdiyimiz qiymətlər qədər həmçinin bir-birimizlə bu gecələrdə halallaşaq. Xüsusilə öz valideynlərimizlə, qohumlarımızla, qonşularımızla çalışaq ki, boynumuzda insan haqqı qalmasın. Hədislərdə var ki, Allah qədir gecəsi öz valideynini incidənləri və boynunda insan haqqı olanları bağışlamaz. Allah bu gecələrə xatir, Ramazan ayının bu son 10 gününün fəzilətinə xatir edilən duaları, tutulan orucları qəbulləsin, o gecə oyaq qalan gözləri qiyamət günündə ağlatmasın. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuhu.